Livanda yaşayan ermənilər paytaxt Beyrutda Azərbaycanın bu ölkədəki səfirliyinin binasına hücum etmək istəyiblər. Belə ki, bu ölkədə yaşayan 1000 nəfərədək erməni təxribat törətməyə çalışıb. Lakin polis əməkdaşları bunun qarşısını alıb və toqquşma baş verib. Qeyd edək ki, əvvəlcədən planlaşdırılmış təxribata çək, daşnaq sütun və hünçak partiyalarının çağırışı ilə baş tutub. Azərbaycan səfirliyinin binasına daxil olmağa çalışan ermənilər Beyrut polisinə hücum ediblər. Polis əməkdaşları təxribatın qarşısını almaq məqsədi ilə göz yaşardıcı bombalardan istifadə edib.